Ermənistan-Azərbaycan sərhəddində vəziyyətin gərginləşməsi nəticəsində 3 erməni əskəri ölüb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, bugün Ermənistan tərəfi sərhəddə yenidən təxribat törədib. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndərov Nicat Hidayətoğlu yaralanıb. Azərbaycan Müdafiə Nazirliyindən bildirilib ki, ordumuzun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.